Bakı Sağlamlıq Mərkəzindən dəvətli tibb üzrə fəlsəfə doktoru, hepatolog, həkim Gülnarə Ağayeva spirtli içkilərin qaraciyərə mənfi təsiri haqqında danışacaq. Qaraciyərimizi necə qoruyaq? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyoloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz başladık və davam edirik. Nəzərə alsaq ki, bizim söhbətimizin mövzusu qaraciyərimizdir və qaraciyərlə bağlı bizim öyrənəcəyimiz çox məsələlər var. Bugün biz onların bilgisinə toxunacaq. Əlbəttə, məhdud zaman çərçivəsində maksimum çalışacaq ki, faydalı olaq. Siz də diqqətli olun və eləcə də söhbətimizdə iştirak edə bilərsiniz. 404 11 30 telefon nömrəsi aktivdir. Bu andan etibarən zəng edərə sualınızı səsləndirmək fürsəti artıq var. Bizim studiyamızın qonağı, yəqin ki, bizim daimi tamaşaçılarımız baxırlar və o dərhal tanıyacaqlar öz pasiyentləri də. Çünki qaraciyər xəstəlikləri sahəsində Azərbaycanı ən xaricdə təmsil edən bir həmkarımdan söhbət gedir. Eyni zamanda da ki, bəli, görürsünüz, studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzinin qaraciyər bölməsinin, qaraciyər xəstəlikləri bölməsinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Ağayevadır. Xoş gəlmişsiniz Gülnarə xanım. Salam, xoş gününüz olsun. Təşəkkür edirəm ki, dəvət elədiniz, bizə vaxt ayırdınız. Ona görə ki, siz dediyiniz kimi, qaraciyər çox bədənimizdə çox vacib bir üzvdür, lakin susan üzvdür. Ona görə onun problemləri çoxdur və bizim mərkəzə daxil olunan xəstələrdə həm viruslu gepatitlər, həm piylənmə problemləri ilə olan insanlardır. Hansısa bir qaraciyərə təsir eləyən zəhərlərlə müraciət eləyən və yaxud autoimmun gepatitlər və s. və s. Lakin son illər bir qrup xəstələrin də sayı artıb və bu qrup uzun müddət spirtli içkilərdən istifadə edən insanlardır. Bir tərəfdən mən sevinirəm ki, artıq o insanlar qaraciyərlərinə diqqət yetirirlər və bu məsələyə ciddi yanaşırlar. Digər tərəfdən, əlbəttə ki, bu insanları biz müayinə edəndə və ciddi dəyişikliklər gördükdə, mən hər dəfə həmin bir məşhur bir Amerika filmi var ki, Gələcəyə Dönüş, orada bir alim maşın gələcəyə gedən və vaxtlara gedən maşın düzəldir və tanınmış filmdir. Və orada bir həyatın bir nöqtəsi var ki, əgər orada düzgün hərəkət edirsənsə, sənin gələcəyin tamam başqa cür alınır. Əgər sərf yola gedirsənsə, bir hərəkətindən asılı olaraq sənin həyatın tam başqa istiqamətə gedir. Və mən bu filmi daimə misal gətirirəm öz xəstələrimə. Ona görə ki, elə xəstələrim var ki, tutalım, mənə müraciət edən halda, spirtli içkiləri uzun müddət istifadə edən halda və qaraciyərdə yüngül dəyişikliklər olanda mən həmin o nöqtəni onlara misal gətirirəm ki, bax, siz indi həmin o nöqtədəsiniz ki, sizin gələcəyiniz sağlam, əziyyətsiz, zülümsüz olacaq və elə xəstələrim də olur ki, o son mərhələlərində müraciət edirlər və onda mən çox təəssüflənirəm ki, həmin o nöqtədə mənə müraciət eləmiyiblər. Ona görə ki, onda mən onların taleyini daha aktiv, fəal dəyişdirə bilərdim. Əlbəttə ki, spirtli içkilər, onlar bizim həyatımızda var və bizdə çox təəssüf, qadınlar da bəzən bunu davamlı qəbul edirlər və onu da qeyd etmək istəyərdim ki, kişilərdə əgər cəmi 40-60 qram gündəlik alınırsa, qəbul olunursa, artıq bundan yuxarı qaraciyər zədələnməsi gedir. Bax, bununla bağlı bir dəqiqləşdirək bir fikrimizi. Nəzərə alsaq ki, bizim bəzi alkoqoldan istifadə edən pasiyentlərimiz, bəzi o pasiyentlər var ki, ortaqdır bizdə. Həm ürək problemi var, həm qaraciyər metabolik sindromu. Onlar bir cəmləşib bir problemə dönürlər. Hətta şəkərli diabet və s. Onlar bir növ özlərində bir
bəhanələr axtarmağa çalışırlar. Spirtli içkinin növündən bəhs edirlər. O deyil, məsələn, bu daha uyğundur və yaxud da ki, mən bir dəfə içirəm filan mililitr deyək ki, bilmirəm, bu faradon da bir sözün zarafat yanəsini deyim ki, nədən sadəcə bir içki, spirtli içkidən danışana qramla bəhs edirik, əslində mililitr olması lazımdır, mayedir. Bir gündə bu qədər qəbul olunur, məsəl üçün, amma əvəzində mən bir həftə heç soruşursan, yox, ancaq elə toyda, bayramda, ancaq xoş günlərdə və s. Mən elə gündəlik elə bir adətim yoxdur. Amma baxsaq ki, bir dəfə də nə qədər qəbul edir. Bax, bu məsələdir. Onun doza məsələsi də çox önəmlidir. Və mən sizi həmişə görəndə istəyirəm ki, öz qaraciyərimizi sizə əmanət edək. Bəli, təşəkkür edirəm. Ona görə ki, bu mənim əlbəttə ki, insanların bədənində ən sevimli üz sayıram. Ona görə ki, hətta Əbu Əli ibn Sina bu üzvə daha çox əhəmiyyət verirdi və deyirdi ki, insan o zaman sağlamdır ki, onun qaraciyəri sağlamdır. Əgər qədmidən bu üzvün mənası, dəyəri bu qədər qiymətləndirilirdisə, biz gərək bu üzvə çox böyük diqqətlə yanaşaq. Və sizin sualınıza cavab olaraq mən bir şeyi də qeyd eləmək istərdim. Dediyim kimi, kişilərdə 40-60 qram. O deməkdir ki, 100-150 mililitr araqdan artıq qəbul olunanda artıq bu zəhərlənmə və zədələnməyə gətirib çıxarır. Və burada spirtli içkinin ki, formasından asılı deyil. Pivə də, nə bilim, şərab da, başqa viski və s. içkilər, onlarda əsas etanolun tərkibi və miqdarı bizə əhəmiyyətlidir. Və əgər o 40-60 miligramdan yuxarıdırsa, artıq zədələnmə gedir. Hətta qadınlarda həmin bu etanolun miqdarı bir qədər də aşağıdır. 30-50, yəni 50 mililitr araq qadınlar qəbul edirsə, artıq bu zədələyici bir dozadır. Və onu da qeyd etmək istəyərdim ki, qadınlarda alkoqolizm, yəni bu spirtli içkilərin qəbuluna aludəçilik daha ağır keçir. Ona görə ki, onlarda alkoqol dehidrogenaza adlanan həmin bu spirtli içkilərin tərkibində olan etanolu parçalayan ferment daha az miqdardadır. Ona görə də onlarda həmin o zədələnmə daha ağır keçir və bizim xəstələrimizin arasında çox təəssüf ağır cirrozlu olan qadınlar da var. Və biz onları indi şükür ki, onlar biz dediklərimizə riayət edirlər və tutalım, cavan bir xanım 2 il bundan əvvəl bizə çox ağır bir vəziyyətdə, demək olar ki, artıq prikoma vəziyyətində, yəni kəskin, ağır formada qaraciyər çatışmamazlığı səviyyəsində böyük asitlə qarın boşluğunda kütləvi maye toplanmışdı. Rəngi demək olardı ki, artıq yaşıl rəngdə idi, heç sarı rəngdə də yoxdur. Yəni, o dərəcədə bilirubinin miqdarı qalxmışdı və o vəziyyətdən 4 uşaq anası və o vəziyyətdən biz çox ciddi formada onunla müalicə apardıqdan sonra, ciddi söhbətlər apardıqdan sonra cavan olduğuna görə və müalicəyə yaxşı cavab verdiyinə görə artıq o insan normal həyata qayıdır və qaraciyəri bərpa olunur və mən ona görə bu üzvə çox minnətdaram ki, bədəndəki başqa üzvlərdən fərqli olaraq o regenerasiya edir. Yəni ki, əgər biz qaraciyərimizə normal şərait yaradırıqsa, o bizə çox minnətdar olur və əvəzində özünü bərpa edir. Qaraciyərin ağrısız bir orqan olduğunu söylədik, amma əlbəttə, bir tərəfdən fərqli əlamətlərlə özünü göstərə bilər, digər tərəfdən ağırlaşmalarla özünü göstərə bilər, hətta həyatımızı itirə bilərik. Bu fonda, əlbəttə. Gəlin, baxaq, spirtli içkilərin qaraciyərə mənfi təsirlərindən, ümumiyyətlə, müsbət təsirindən danışmayacaq, əlbəttə, təsirlərindən danışaq. Onun müsbət tərəfi yoxdur. Yoxdur ona görə, bəli, təsirli deyək o zaman, təsirlərindən danışaq. Nə baş verir? Hansı özü necə göstərir? Ümumiyyətcə, hər bir qəbul olunan qida, dərman, hər bir şey bizim bədənimizə daxil olunanda mütləq həmin o qaraciyərin süzgəcindən keçir.
hər bir hüceyrədən, hər bir hüceyrəmiz böyük bir laboratoriyadır və daxil olunan maddələr orada hansısa bir transformasiya, dəyişiklikdən keçir və həmçinin spirtli içkidir. O, bədənimizə qəbul olunanda spirtli içki özü bir zərərli bir maddədir, lakin qara ciyərin hüceyrəsinə daxil olunanda və orada həmin o alkoqol dehidrogenazanın təsiri altında parçalanır və daha bir asetaldehid adlanan daha bir zəhərli maddə əmələ gəlir. Və həmin bu asetaldehid qara ciyərin hüceyrəsini əlbəttə ki dağıtmağa başlayır və əgər bu davamlı gedirsə, hər hüceyrə bir çapığa, mikro çapığa dönür və bu çapıqlaşma nəhayət bir neçə müddətdən sonra fibroza və qaraciyərin sirozuna və bu da son mərhələ deyil. Ona görə ki, sirozun fonunda çox təəssüf, əgər o dağıdıcı təsir davam olunursa, xərçəng yaranır və qaraciyərin ilkin xərçəngi, yəni metastaz yox, hansısa başqa üzvlərdən yox, hələ qaraciyərin özündə hepatocellular karsinom adlanan xərçəng yaranır. Bəs simptom olaraq özünü necə göstərir bunlar? Qara ciyər, hələ dərd ondadır ki, qara ciyər şikayətlənmir. İnsanlar əgər özləri ayıq qalmırlarsa, yəni özlərinə, öz səhhətinə diqqətlə yanaşmırlarsa, ilkin hansı simptomlarla onlar müraciət edirlər? Birdən-birə tutalım sarılıq yaranır. Aha. Ürək bulanma, qusma yarana bilər və yaxud daha təhlükəli yaxınlaşırlar, ürək bulanma, yaxınlaşırlar hamam otağına və birdən-birə qan qusması müşahidə olunur. Bu xəstələri çox qorxudur. Bu da nədən irəli gəlir? Ona görə ki, qara ciyərin sirozu olan zaman o qara ciyərin toxuması möhkəm olan halda ora daxil olunan damarlar artıq həmin o toxumadan keçə bilmirlər və genişlənirlər və həmçinin qida borusunun damarları da buna varikoz genişlənmə deyilir və bu da spirtli içkilərin fəsadlarından biridir. Və o mən hər dəfə insanlar onu onlara dərk edətdirmək üçün misal gətirirəm ki, adicə o uşaqlar üçün alınan şarı siz filiyəndə hansısa bir səviyyəyə qədər filənir, amma sonra əgər siz davam eləyirsinizsə partlayır. Və həmin vəziyyətdə də o qida borusunda yerləşən damarlar da bir neçə müddət onlar genişlənə-genişlənə gedir, lakin hansısa bir müddətdə o dərəcədə nazikləşir ki, onun divarı ki, partlayır və bu da çox təhlükəli profuz qanaxmaya səbəb olur. Bəzən hətta xəstəxanaya çatdırmaq imkanı artıq olmur. Ona görə bu, amma adətən insanlar daha çox belə əlamətlərdən gəlir. Yüngül əlamətlər, hansına ki, əksər hallarda heç əhəmiyyət vermirlər, bu adətən halsızlıq, yorğunluq, bəzən gündüzlər daha yuxuluq yaranır, astenia, yəni elə bir hal yaranır ki, insan fiziki iş görmək istəmir, halı yoxdur. Və bu ilkin əlamətlərdir, bəzən köp. Yəni, belə bir ümumi simptomlardır ki, onlara adətən insanlar ya əhəmiyyət vermir, ya da o simptomları qara ciyərlə bağlamır və öz içki istifadəsi ilə bağlamır. Amma ki, mən o əlamətləri ona görə də qeyd edirəm ki, bu mərhələdə gələn insanlar, hələ fəsad yaranmamış hallarda müraciət edən xəstələrə biz daha aktiv kömək edirik. Əlbəttə ki, son mərhələlərində gələn insanlara da biz çalışırıq kömək edək. Əlbəttə ki, orada da yaxşı nəticələr alınır, amma o nəticələrə gəlib çıxmaq daha çətin olur. Həm müalicənin dəyəri də artır, yəni dərmanlar sayı da artır və əlbəttə ki, o yol daha çətin yoldur, nəinki daha yüngül fazada bizə müraciət eləsələr. Burada əlbəttə ki, prosesin nə dərəcədə çox irəli getməsi, nə dərəcədə ağırlaşma ehtimalının çox olması yəqin ki, yanaşı xəstəlikləri və yaş faktoruna da bağlıdır. Sözsüz. Məsələn, yanaşı xəstəliklər dedikdə, adəti üzrə, məsələn, bir insan davamlı olaraq alkoqol istifadə edən insanların, indi bizim
yanında Azərbaycanın kulinariyasında düşünək, mətbəxində o kalorilərdə düşünək, artıq çəki deyəcəyik, orada metabolik sindrom deyəcəyik və bu zaman daha fərqli mənzərə ortaya çıxmış olur, deyil mi? Sözsüz. Əlbəttə ki, mən yenə də mən xəstələrimlə danışanda onların bütün düşmənləri barəsində danışıram. İlk növbədə düşmənlər, qaraciyərin düşmənləri hansılardır? Əlbəttə ki, tək içki içirsə, artıq çəkisi yoxdursa, şəkərli diabeti yoxdursa, viruslu hepatitləri yoxdursa, qadın deyilsə, təkcə bir düşməndir. Lakin, bax, piylənməsi əlavə olunursa. Həm də onu da qeyd etmək istəyirəm ki, indi əgər spirtli içkiləri qəbul edən insanlar məni dinləyirsə, onların əksəriyyətində şəkərli diabet müşahidə olunur. Niyə? Ona görə ki, spirtli içki təkcə qaraciyər yox, mədə altı vəzini də sıradan çıxarır. Bəli. Və ona görə bir neçə müddətdən sonra qaraciyərin zədələnməsi və ona əlavə şəkərli diabet. Onu bir-birinə uyğunlaşdırmırlar. Lakin bunlar bir-birinə bağlı olan proseslərdir. Və əlbəttə ki, viruslu hepatitlər olan halda biz artıq bir düşmənlə yox, hətta viruslu hepatitlə də müalicə aparmalıyıq. Ona görə ki, yenə deyirəm, qaraciyər o zaman özünü bərpa eləməyə başlayır ki, onun yəni strukturasını dağıdan hər bir amili biz aradan götürürük. Onda əlbəttə ki, biz hətta cirrozlu xəstələri geriyə normal qaraciyər toxumasına qaytara bilirik. Belə. Və siz çıxışınızda köpdən bəhs etdiniz, simptomları Dəli. Danışarkən köp vurğuladınız və eyni zamanda buradan yola çıxaraq deyə bilərik ki, dispeptik əlamətlər, həzin traktında olan funksional pozğunluqlar nələrdən hansılardır? Dediyim kimi, burada ilk növbədə ürək bulanma, qusma, iştahanın itməsi, köp sözsüz, qarında gürültü, ən çox narahat eləyən simptomlar bunlardır. Bunlar da nədən irəli gəlir? Əlbəttə ki, ilk növbədə mən öz sevimli üzümdən danışım ki, burada əlbəttə ki, qaraciyərin funksiyası pozulmağından əmələ gələn simptomlardır, lakin təkcə qaraciyər yox. Spirtli içkilər, həmin o etanolun o tərkibində olan etanol həm mədə bağırsaq sistemini, yəni mədənin 12 barmaq bağırsağının selikli qişasını yandırır, həm dediyim kimi mədə altı vəzini sıradan çıxarır və biz bilirik ki, mədə altı vəzinin iki funksiyası, endokrin və ekzokrin funksiyası var. Yəni həm şəkər mübadiləsinə təsir eləyən funksiyası, həm də bizim həzmə kömək eləyən fermentlərin deməli istifadəsi və mədə altı vəzi kifayət qədər işləməyəndə yemək həzm olunmur. Köp ondan irəli gəlir. O gürültü qarında olan o gürültünün səbəbi həmin bu fermentlərin çatışmamazlığından əmələ gəlir. Ona görə, yəni bu ilkin əlamətlərdir ki, biz uca artıq bu qaraciyərin zədələnməsi və mədə altı vəzinin zədələnməsi barəsində danışa bilərik. Dəridə ləkələrin olması qaraciyərə bağlı ola bilərmi? Yaxşı sualdır. Ona görə ki, çox vaxt bizə müraciət edən insanlar, adətən qadınlar, üzlərində yaranan ləkələrdən, ya bədəndə yaranan ləkələrdən şikayətlənirlər və burada mən cavab vermək üçün, burada deməli dəqiq cavab vermək üçün mən bunu demək istərdim ki, əlbəttə ki, burada bu cür ləkələr yaranan hallarda mütləq qaraciyərin fəaliyyətini yoxlamaq lazımdır. Ona görə ki, orada o ləkələrin səbəbi melatonin olur və o bizim dəri pigmentidir. Onun mübadiləsini də idarə edən qaraciyərdir. Lakin bəzən adi SPF kremləri çəkməklə və şuanın, günəş şuasının qarşısını almaqla o ləkələr əmələ gəlməz. Bunu qoruyan qadınlarda, yəni onun qarşısını almaq mümkündür. İndi ekranda deməli görsənilən görüntü bu qaraciyər alkoqollu cirrozun yaranmasında əllərdə həm də ayaqların alt hissələrində qızartı əmələ gəlir. Bu cür qızartı buna eritema deyilir və palmar
yəni əl eritəması və plantar, yəni ayaq eritəması. Bunlar çox xarakterik, yəni xüsusi qaraciyərin alkoqollu zədələnməsinə xas olan simptomlardır və yenə də deyirəm, spirtli içkini istifadə edən insanlarda əgər belə bir əllərdə dəyişiklik varsa, mütləq hepatoloqa müraciət etməlidirlər ki, qaraciyərlərini müayinədən və müalicədən keçirsinlər. Belə. Gülnarə xanımın qəbuluna yazılmaq üçün siz əlaqə nömrəsini görürsünüz. Bunun üçün zəng edəcəksiniz, Bakı Sağlamlıq Mərkəzinə buyuracaqsınız və vaxtında müraciət edəcəksiniz. Ən önəmli məsələ budur, vaxtında müraciət. Çünki bütün xəstəliklərə şamil olunduğu kimi məsələ bu xəstəliklərdə də qaraciyərin funksional fəaliyyəti pozulubdur və ya orqanik bir dəyişiklik baş verir və s. Nəticə itibarilə qaraciyər çatışmazlığı ilə üzləşəcəksiniz ki, bu da həyatımızı ciddi mənada təhdid edir. Baxmayaraq ki, qaraciyər özünü bərpa edən bir orqandır, biz amma bu qədər də o şansımızı zorlayırıq, üzərinə gedirik, onun bir çalışırıq ki, yəni bir insanın qaraciyəri sıradan çıxıbsa, görün bu insan nə dərəcədə qaraciyərin üzərinə yüklənib ki, axırda bu sıradan çıxıb. Çünki bu heç olmasa ara versəydi, özünü bərpa etmək kimi bir xüsusiyyət olardı. Hələ bu spirtli içkilərlə bağlı olan məsələdə mən bir belə bir fikirlərim yaranır məndə ki, tutalım, viruslu hepatitlər əksər hallarda bizdən asılı olmayan səbəblərdən düşür insanın bədəninə. Tutalım, hansısa bir irsi xəstəliklər, onlar da insanın özündən asılı olmayan bir problemdir. Autoimmun xəstəliklər və s. Lakin spirtli içkilərin nəticəsində zədələnmə, bu burada ciddilik ondan ibarətdir ki, insan özünə eksperiment aparır, öz üzərində eksperiment aparır. Yəni ki, hələ bir ki, kənardan özünə nəzarət elə görün, mən nə qədər dözəcəyim buna. Əlbəttə ki, bu düzgün münasibət deyil. Nə dərəcədə imkan daxilində biz sağlam həyat tərzi sürürüksə, o dərəcədə bizim bir neçə illər keçdikdən sonra biz özümüzü gümrah hiss eləyəcək. Mən xəstələrimi qorxutmuram, amma həmişə o sözü deyirəm ki, deyir ki, əşi, biz içək də hər nə qədər yaşayırıq. Başa salıram onları ki, sonradan həmin o şəkərli diabet, qaraciyərin sirozu yarananda ölüm olmur, zülüm olur. Yəni, həmin o fəsadlarla üzləşəndə insan heç də demir, mən ölmək istəyirəm. Sözünüzün qüvvəti bir Rus ruleti deyilən bir oyun var. Çox pis bir oyundur. Bir patron yerləşdirilir o tapancaya və o davamlı atılır. Onlardan hansısa birində açılacaq. Mən o qədəhləri ona bənzədirəm. Sanki onların birində açılacaq da nə zaman açılacağı. Kök bir insanın özəlliklə bu işi görməsi kifayət qədər çox risklidir. Çünki onsuz da siz artıq köksünüzdə, deməli, qaraciyərdə problemimiz var. Qısa aramız var, söhbətimiz davam edəcək. Bakı Sağlamlıq Mərkəzindən dəvətli tibb üzrə fəlsəfə doktoru, hepatoloq həkim Gülnarə Ağayeva spirtli içkilərin qaraciyərə mənfi təsiri haqqında danışacaq. Qaraciyərimizi necə qoruyaq? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyoloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, bugünkü mövzumuz qaraciyər xəstəlikləri, özəlliklə alkoqolun qaraciyərə təsiri. Bundan bəhs edirik və əlbəttə ki, söhbət qaraciyərdən gedirsə, biz Gülnarə xanımla bu məsələni müzakirə etməliydik ki, biz söhbətimizi davam etdiririk. Gülnarə xanım həm hepatoloq kimi, əlbəttə onun fəaliyyəti ilə çox yaxından tanışım, çünki eyni müəssisədə də çalışmışıq və ondan xəbərdaram ki, xarici ölkələrdə, konferanslarda məhz elə bu sahəni, Azərbaycanımızı, ölkəmizi bu sahədə söhbətimizin əvvəlində demişdim, xatırlayırsınız da bu cümləni, təmsil edir. Və bu da iki tərəflidir. Deməli, dünyada baş verənlər, yeniliklər, onların hamısında ölkəmizə gətirən hepatoloq desəniz kimdir, mən deyərdim yenə də Gülnara Ağayevadır. Bu bir tərif deyil, bu gerçəklərdir. Mən bunu qürur hissi ilə söyləyirəm. Çünki xatırınızdadırsə, illər öncə biz ciddi bir problemimiz olanda, məsələ onlardan biri də qaraciyər xəstəlikləri idi, sirozları idi, qaraciyərdə bağlı problemlər olduqda. İlk düşüncəyimiz nə idi? Xarici ölkələrə gedək.
qonşu Türkiyə, məsəl üçün, Respublikasına gedək və orada hansısa bir həkim axtarışında olaq və müalicəmizi başlayaq. Oysa buna ehtiyac yoxdur və bu bir vətəndaş olaraq sevindirir, bu bir həkim həmkar olaraq da sevindirir. Çox sağ olun. Bu arada biz diaqnostikadan bəhs edəcəyik. Qaraciyərdə funksional fəaliyyətin pozulması, amma bunu əlamət olaraq deyək ki, bəzi söylədiyiniz əlamətlərdən gördük. Hansı diaqnostik üsullar bizim üçün daha rentabildir, daha əlverişlidir ki, biz orada və nəyi görürük bu arada? Ümumiyyətcə, qaraciyər yenə də insanın üzünə baxmaqla qaraciyəri dəyərləndirmək çətin olur. Əlbəttə ki, güclü sarılıq olan halda artıq dekompensasiya, yəni qaraciyər son mərhələlərində zədələnmə mərhələsində olanda insanın üzündən onu oxumaq mümkündür. Amma zədələnmə hələ ki ilkin mərhələlərdə olanda onu müəyyən edən, aşkar eləyən yalnız qan analizləridir, biokimyəvi analizləridir və təəssüf ki, nədənsə əksər həm xəstələrdə, həm həkimlərdə bizim sahəmizdə yox, kənar sahələrdə hesab eləyirlər ki, cəmi iki göstəricini, ALT, AST-ni yoxlamaqla qaraciyər barəsində məlumat əldə etmək mümkündür. Amma onu da mən hər dəfə insanlara izah eləyirəm və başa salıram ki, böyük bir filin bir ayağını siz mənə göstərirsiniz, filin özünü mən görmürəm. Ona görə ki, qaraciyər o dərəcədə çox bir funksional bir üzvdür. Yəni, təkcə onun dağılması mənə kifayət deyil və o səbəbin, o həmin dağılmasının səbəbini mənə göstərmir. Ona görə də belə hallarda biz tam qaraciyər biokimyəvi analizini elətməliyik. Tam çox ətraflı ultrasəs müayinəsi etməliyik. Və əlbəttə ki, bunlarla gəlir və mütləq qaraciyər viruslu hepatitləri yoxlamalı və bunları hamısını artıq biz müayinədən keçirəndə heç olmasa ilkin məlumatımız yaranır. Biz bilirik ki, hansı istiqamətdə biz araşdırmanı davam eləməliyik ya da kifayət eləyir. Hər dəfə də mən izah eləyirəm ki, tutalım, siz mənim yanıma gələn şikayətlərlə onların 5 ya bundan da artıq səbəbləri ola bilər və hər bir səbəbin öz müalicəsi var. Və düzgün deyil ki, xəstə gəlib həkimə deyəndə ki, əlimdə hər şey var, bunu ilə mənə resept yazın. Bu düzgün deyil. Əgər mütəxəssis sizə məsləhət görür ki, hansısa əlavə müayinələr o aparılmalıdır, o sizin xeyrinizədir. Ona görə ki, tutalım, çox təəssüf son illərdə biz qaraciyər karsinomasını, yəni xərçəngini ilkin mərhələlərdə aşkar eləyirik. O mərhələlərdə ki, biz onlara yol göstərə bilərik ki, bizim mütəxəssislərə müraciət eləsinlər və yaxud xaricə getsinlər. Lakin bu mərhələdə çıxış yolu var. Onu müalicə eləmək olar. Həm kimyəvi terapiya ilə, həm embolizasiya ilə, həm cərrahiyyə yolunu, axırı yolu var. İnsanın həyatını uzatmaq mümkün olur. Son mərhələlərdə yox, ilkin mərhələlərdə. Ona görə yenə deyirəm, xəstələr müraciət eləyəndə biz çalışırıq ki, bir mütəxəssis kimi, əlbəttə ki, ilkin tutalım poliklinikalarda yüngül müayinələrdən keçirib hansısa bir problemi aşkar eləməklə biz elə həkimlərə təşəkkür edirik ki, heç olmasa qaraciyərin problemini üzə çıxartdılar. Amma dərinə getdikdə dəqiq müalicə, diaqnoz qoyulmaq üçün əlbəttə ki, ətraflı müayinələrdən keçmək mütləqdir. Bəli. Və müraciət üçün nə zaman, bax, indi bizi izləyən çox insanlar var, onların içərisində şəkərli diabetdən əziyyət çəkən insanlar var, artıq çəkdən. Məsələn, 36 yaşında bir tamaşaçımız 110 kiloyum yazıb. Bu artıq özü böyük bir problemdir və belə xəstələrimiz çoxdur. Mən dediyim kimi, spirtli içkilər, onlar bir düşmən formalaşdırır, lakin onu ilə bərabər əgər qaraciyərdə piylənmə varsa, yəni artıq çəki var və piylənmə yaranıbsa, bu digər bir düşməndir. Biz sizi ilə görüşmüşük qaraciyər pi xəstəliyi mövzusunda və onda mən daha ətraflı danışmışam. Lakin indi biz dinləyicimizə bir onu tövsiyə edə bilərik ki, müraciət eləsinlər və
Əlbəttə ki, bizdə proqram var, bizdə pəhrizlə məşğul olan mütəxəssisimiz var, hansı ki, həmin bu xəstələri bizim malicəmizlə bərabər özü nəzarət eləyir, pəhriz tərtib edir. Lakin mən hər dəfə insanlara başa salıram ki, bu problemin əsas deməli, malicəsi üç hissədən ibarətdir. Tibbi malicə, pəhriz və fiziki aktivlik. Əlbəttə ki, burada mütləq fiziki aktivlik kifayət qədər çox olmalıdır. Bilirsiniz, bizim alkoqolla bağlı, bilmirəm, alkoqol asıllığı desəm, əslində bizim söylədiyimiz o rəqəmlər 40-60 ml və qadınlarda 20-30 ml. Bu alkoqol asıllığı olan insanın qəbul edəcəyi doza deyil, bəli, əlbəttə. Amma nədənsə belə suallar gəlməyə başladı artıq. Bu 40-60 ml hər gün mü qəbul etmək olar mı məsələsi? Biz bu problemlə üzləşirik və elə olur ki, xəstə alkoqollu, hətta steatogepatit yox, qaraciyər sirozu ilə artıq, yəni son mərhələlər olan bir dəyişikliklərlə malicə alırsa, bəzən elə olur ki, zəng vururlar, doktor, mən indi özümü yaxşı hiss edirəm, olar mı mən spirtli içki qəbul edeyim? Əlbəttə ki, mən hər dəfə deyirəm ki, o məsuliyyəti mənim üstümə yıxmayın. Mən sizə ilkin görüşdə başa saldım. Burada yeganə və malicənin də əsas üsullarından, nömrə bir üsulundan biri spirtli içkidən tam uzaqlaşmaqdır. Qaraciyər bərpa olunandan sonra çox az miqdarda və çox-çox tək-tək hallarda cəmi yüngül formada yenə də o spirtli içkinin qəbulu icazə olunur ki, o artıq qaraciyəri zədələmir. Amma artıq mənə müraciət eləyən halda və biz aşkar eləyəndə ki, bu qaraciyər zədələnmişdir. Əlbəttə ki, sual verirəm xəstənin özünə. Siz yanmış yaraya sirkə turşusu üstünə tökə bilərsinizmi? Deyir, yox, incidər. Bax, həmin təsir o az miqdarda da olsa spirtli içkinin həmin o qaraciyərin hüceyrəsinədir. Yoxsa qaraciyər onu bildirməyəcək. Mən başa düşürəm ki, az öncə səsləndirdiyim sual və indi səsləndirəcəyim bəhanələrdir, amma tamaşaçıların çox saylı sualları, yəni bir çox saylı tamaşaçı eyni sualı soruşur. Ona görə mən səsləndirəcəm ki, siz də əslində mütəxəssisdən eşidəsiniz bu nə dərəcədə bəhanə olduğunun fərqinə artıq biz varırıq. Spirtli içkinin tərkibindəki spirt faizinin önəmindən, məsəl üçün, o çox maraqlıdır, çünki biz az öncə bəhs etdik, hətta bir neçə spirtli içki növü də sadaladıq onların içərisində. Elləri var ki, çox az faizlidir, elləri var çox faizlidir. Bunun da bir əhəmiyyətinin olduğunu zənn etmirəm açıqçası. Çünki bizi gödək bir ilan sancdı, yoxsa 2 metr uzunluğunda bir ilan sancdı, buna bənzədirim sanki. Tamamilə düz deyilsiniz. Söhbət ondan gedir ki, 50 ml arağı, 2 litr pivə ilə əvəz eləyirlərsə, bu heç dozanın azalması demək deyil. Yəni, və yaxud hansısa çaxırın 50 ml-i yarım litr çaxırla əvəz etməsi. Yəni, bunlar bahanələrdir, sözsüz bahanələrdir və fərq eləməz. Mən bir də təkrarlayıram. Spirtli içkinin növündən asılı olmayaraq, onun hər bir spirtli içkinin tərkibində etanol var. Az, birində az, birində çox, amma etanoldur. Həmin o etanoldur ki, qaraciyərin hüceyrəsində asetaldehid parçalanır və yenə də spirtli içkilərin əsas məqsədi nədir? Əhval-ruhiyyəni düzəltməkdir. Lakin aludəçiləri artıq bilirlər ki, onlar spirtli içkini içə-içə depressiyalar yaranır. O deməkdir ki, artıq sinir sistemi də zəhərlənib. Orada da zədələnmə gedib. Və ona görə də mən tövsiyə edirəm ki, spirtli içkinin içməsi
əhval-ruhiyyəyə müsbət təsir göstərmir. Həyatımızda o dərəcədə müsbət hansısa bir sahələr var ki, spirtli içkisiz də bu həyatı duymaq, ləzzət almaq, həyatın hər bir anından deməli, dəyərlənmək. Bunlar hamısı mütləq deyil ki, spirtli içki fonunda olmalıdır. Və sizin sözünüzə qüvvət, bir insanın qara ciyər hüceyrələri tələf olursa, bir insanın beyin hüceyrələri tələf olursa, çox həssasdır bilir ki, beyin hüceyrələri, o da parenxomatoz bir orqandır, dərhal tələf olurlar ki, o da yenidən yarana bilir bəlli bir yaşa qədər. Əfsuslar olsun ki, müəyyən müddətdən sonra o da qalır və geri zəkalılıq başlayır, ya unutqanlıq, yaddaş bozulduqları, onun da özünün problemləri var əlbəttə, ayrı bir mövzudur. Yanaşı olaraq mədaltı vəzdən bəhs etdiniz ki, mədaltı vəzi sıradan çıxardır. Yanaşı olaraq şəkərli diabet üçün çox böyük bir risk faktoru yaradır. Bunların hansı biri insanın əhval-ruhiyyəsini xoş edə bilər? Əslində budur, yaranan budur. Ona görə də mən düşünmürəm ki, spirtli içki qəbul edərək hansısa pozitiv nəticə əldə etmək mümkündür. Bunu mən zənn etmirəm. İnsanların psixoloji manipulyasiyasından söhbət gedirsə, insan özünü inandırsın ki, mən bir su içəcəm və o sudan sonra daha fayda alır bizə və çox fayda alır, çox yaxşı olacam. Adi sudan söhbət gedir, o məncə insan üçün daha faydalı olar deyə düşünürəm. Alkoqolun qaraciyərə təsiri nəticəsində ağırlaşmalardan bəhs edək və müalicə, yanaşma nədən ibarətdir? Proqnozlardan danışaq. Gəlin belə deyək də, deməli, hər bir zədələci təsir fərq eləməz. Spirtli içki, piylənmə, viruslu gepatitlər, autoimmun mexanizm fərq eləməz. Qara ciyər hər bir halda eyni cürə cavab verir. Nədənsə viruslu gepatitlərdən hamı qorxur, ona görə ki, ciroza gətirib çıxarır. Lakin hər bir, mən dediyim, sadaladığım indi hər bir faktor onların hamısı eyni mərhələlər keçir. Hansı mərhələlərdir? Əvvəlcə, qara ciyərin deməli, hüceyrələri piylənmə ilə müşahidə olunur, yəni pi ilə dolur. Sonradan o pi ilə dolmuş hüceyrələr o dərəcədə böyüyür ki, partlama əmələ gəlir və qaraciyərin hüceyrəsi dağılır, iltihab əlavə olunur. Bu artıq steatoz yox, steati gepatit mərhələsidir. Yəni, mən gepatit sözünü deyən kimi insanlar o dəqiqə narahat olurlar ki, məndə gepatit var. Bəli, gepatit iltihab deməkdir. Əvvəldən həmin o təkcə pi dolunanda orada iltihab yoxdur və o mərhələdən geriyə qayıtmaq daha asandır. Lakin ikinci mərhələ steatogepatit mərhələsi, hətta termin var, alkoqollu steatogepatit, yəni spirtli içkilərin nəticəsində piylənmədən iltihab yaranır hüceyrədə və o hüceyrə parçalananda onun əvəzində çapıq yaranır. Çapıq da nədir? Birləşdirici deməli, toxumadır. Sağlam qara ciyər toxuması birləşdirici toxuma ilə əvəz olunur. Bu deməkdir ki, fibroz inkişaf edir. Sonrakı mərhələ cirrozdur. Və mən dediyim kimi, o da son mərhələ deyil. Sonuncu mərhələ qara ciyər cirrozunun fonunda qara ciyər xərçənginin yaranmasıdır. Bax, bu mərhələlərin hamısı bütün o zədələci təsirlərdən əmələ gələn mərhələlərdir. Həmçinin spirtli içkilərdə. Və bu mərhələlərdə məndə bir şəkil var. O şəkili mən hər bir xəstəmə göstərirəm. Və onların hansı dərəcədə mənə müraciət elədiyini də göstərirəm ki, bax, siz indi bu mərhələdəsiz. Bizim geriyə qayıtmağımız bax, bu boyda yoldur. Nə qədər ilkin mərhələdirsə, o qədər qayıtmağımız da asan olur. Müalicəyə gəldikdə, yenə də nömrə bir, hər bir müalicədə spirtli içkinin dayandırılmasıdır. Kateqorik olaraq dayandırılmasıdır. Biz, bilirsiniz, əlbəttə ki, cirrozlu xəstə, ciddi fəsadlarla yanaşan xəstə, yenə də qanaxmadan sonra gələn xəstələr və yaxud qarına artıq çox miqdarda su yığılanda, nəfəs ala bilməyəndə, o kritik vəziyyətdə gələn xəstələr, o artıq qorxmuş mərhələdə gəlirlər. Əlbəttə ki, onlara mənə daha asan da olur tövsiyələrimi verməyə və mən deyəndə ki, içki olmaz, yox doktor, mən də qəbul eləməyəcəm. Əlbəttə ki, artıq ölümlə üzləşib və
o ölümdən biz onu çox böyük çətinliklə geriyə qaytarırıq. Amma çox təəssüf ki, ilkin mərhələlərdə, steatohepatit mərhələlərində hələ fəsadla üzləşməyən insanlara tövsiyələrimizi verəndə, bax, o zənglərlə üzləşirik, bizə zəng eləyirlər ki, mən oğlumun ad günündəyəm, onlar mən indi spirtli içkini qəbul edeyim. Əlbəttə ki, mən bir dəfəli yox deyirəm. Malicəsi isə o həkimlərə daha aid olan bir hissəsidir. Mən dəfələrlə həkimlərdə həkimləri toplayıram və hər bir imkandan istifadə edirəm ki, bizim həkimlərlə biz həmin o yenilikləri paylaşaq. Biz xaricdə gətirilən yeni müalicə üsullarını onlara məlumat verək və əlbəttə ki, bu müalicə artıq həkimlərin işidir. Əsas insandan asılı olan düşmənlərini azaltsın, yəni içki dayandırılsın, çəkisi artıqdırsa çəkisini azaltsın, şəkərli diabet xəstəsidirsə, səhlənkar yanaşmasın, endokrinoloqa müraciət edib şəkərini normal saxlasın, onda bizim işimiz asanlaşacaq. Bax, az öncə bu şəkilin yanında danışacağım, çünki bu görüntü də çox maraqlı bir görüntüdür. Nəyin hesabına bu qaraciyər bu vəziyyətə gəlib çıxıb. Bunu demişkən, gəlin bir məqama toxunaq. Ağ və qara rəng kimi iki yerə bölünür qaraciyər ağırlaşmalarının nəticəsi. Bir, qaraciyərdə bir ağırlaşma var. Bu, böyük ehtimal digər orqanları da sirayət edibdir və burada bir, əlbəttə, ətraflı həkim konsulumu lazımdır. Bir neçə həmkarlarımızla bərabər siz dominant olaraq bu işlə aktiv məşğul olursunuz və nəticə də çox yaxşı olur. Proqnozu yaxşıdır. Digər tərəfdən isə artıq cərrahi əməliyyata göstərişdir. Yəni, bu qaraciyərdən artıq bizə orqan olmaz. Bu sıradan çıxıb qaraciyər nəqli məsələsi gündəmə gətirilir. Hansı hallarda bu söhbət bundan gedir və proqnozuna görə gəlin onu qiymətləndirək? Bu da yaxşı sualdır və bu suala mənim cavabım, mənim münasibətim belədir ki, təkcə mənim münasibətim deyil. Biz xarici ölkələrdə hepatoloqlarla və bizim assosiasiyamız, bizim ictimai birliyimiz həm Asiya Sakit Okean Qaraciyər Tədqiqatları Assosiasiyasının üzvüdür, həm Avropa Assosiasiyasının üzvüdür və biz dəfələrlə o həkimlərlə də həm müzakirə etmişik, həm öz fikrimizi demişik və bizim fikrimizə şərikdirlər. İmkan daxilində insan gərək öz qaraciyərini bərpa edəsin və həkim əlbəttə ki, ilk növbədə çalışmalıdır ki, öz qaraciyəri, insanın öz qaraciyərini bərpa eləsin və buna çox böyük amillər var. Dediyim kimi, regenerasiya var, artıq viruslu hepatitlərin çox effektiv müalicəsi var, piylənmə artıq o da problem deyil, nəinki medikamentoz müalicə, hətta cərrahiyyə bariatrik müalicələr aparılır, əməliyyatlar aparılır bariatrik. Yəni, çox problemləri artıq biz aradan götürməyi öyrənmişik. C hepatiti qorxulu xəstəlik olan halda və ağır müalicəsi olan halda indi artıq demək olar ki, 90-99% hallarda tam sağalır. B hepatiti müalicə olunur, tam sağalması axırda az olsa da ağır fəsadların qabağını almaq mümkündür. Yəni, problemlərin çoxusu artıq medikamentoz terapevtik üsullarla aradan götürülə bilər. Əlbəttə ki, elə hallar olur ki, artıq terapevtik müalicələrin gücü çatmır və yalnız o hallarda qaraciyər köçürülməsi, transplantasiyası məsləhət olunur və bu transplantasiya bəzi hallarda çıxış yoludur. Amma əlbəttə ki, burada həm əməliyyatın özünün riski var, əməliyyatdan sonraki dövr çox ciddi bir vacib dövrdür və bu dövrdə susi həmin o əməliyyatı aparan həkimlərin susi münasibəti olmalıdır o xəstələrə. Onlar immunosupresorlar alırlar, yəni immuniteti zəiflədən dərmanlar alırlar. Bu da xəstə hər şeyə həssas qalır, hər bir infeksiyaya həssas qalır. Əlbəttə ki, belə xəstələrdə həyatın ömrü
uzunluğu bir o qədər çox olmur. Ona görə çalışın, öz qaraciyərinizi sağlam saxlayın ki, həmin bu üsula əl atmayaq. Çox önəmlidir bu məsələ, çünki gedən gedir. Hər zaman düşünürük, hər dəfə bunu vurğulayıram, zaman gələcək ki, biz qaraciyərimizdə problem var, müəyyən zaman sonra biz bunu düzəldəcəyik. Zaman gedir, zaman gəlmir. Çünki ömrü biz yaşaya-yaşaya bitiririk. Yəni, ömrü artıq başlayıb, biz bunu istəsək də, istəməsək də, biz sona doğru hər gün biraz daha yaxınlaşırıq və bunu geri qaytarmaq əlimizdə deyilsə, nədən biz onu biraz daha sürətləndiririk? Bax, burası var işin içində, ona görə diqqətli olmaq lazımdır. Hər ürəyimiz istəyən bir şeyi etməliyikmi məsələsi var. Bu da ayrı bir sualdır. Hər halda insanın özünün mühakimə qabiliyyəti deyirlər buna. Bax, bu çox önəmli bir məsələdir. Psixologiyada belə bir məsələ var. İnsanın özünü mühakimə etməsi, özünə təlqin xüsusiyyəti var. Məsələn, sizə zəng edib soruşan insan ki, mənə bu olarmı? Özü bilir, olmaz. Amma məndən sanki bir ümid işığı, bir inanır, bilir ki, siz düzünü deyəcəksiniz və siz də düzünü deyirsiniz ki, olmaz. Ona görə də bax, o ümidsizliyə qapılması əslində onun faydasıdır, faydasınadır. Əks halda, belə deyək, o bir söz vardı, hayla gələn vayla gedər misallı kimi, onun bənzər bir iş var. Zamanımız nə qədər qaldı? Çox az zamanımız qaldı. O zamanı mən istəyərdim bir məqama toxunaq. Biz kardiyoloqların belə deyək ki, ürəyin işəmi xəstəliyinin ağırlaşması kimi tanıdığımız ürək çatışmazlığının nəticəsi və qaraciyərin müxtəlif xəstəliklərində, durğunluqda nəticəsi olan asit eyni bir simptomdur. Bəli. Bu haqda 1-2 dəqiqə ərzində xahiş edirəm bir məlumat verək, çünki bizim elə bir sualımız var tamaşaçıdan. Asit bu tibbi termindir və bu qarın boşluğunda suyun toplanması deməkdir və onun mexanizmi müxtəlif olur. Lakin qara ciyərə aid olan mexanizmini mən bir qədər açıqlamaq istəyərdim. Bu mexanizm nədən ibarətdir? Biz bildiyimiz kimi qara ciyərin hər bir hüceyrəsi böyük bir laboratoriyadır. Həqiqi laboratoriyadır və onun funksiyası həddən artıq çoxdur bədəndə. Funksiyalarından biri də zülalın istehsalıdır. Bizim bədəndə hər bir əzələ hüceyrəsi, nə bilim, selikli qışalar, toxumalar, hər bir toxuma zülaldan ibarətdir. Və bu zülalın istehsalı qara ciyərdə əsasən deməli, aparılır və çirroz olan halda, yəni ki, o zaman ki, qara ciyərin hüceyrəsi çapıqla əvəz olunur və sağlam hüceyrələr həmin o laboratoriyaların sayı azalır, həmçinin proteinin, ya zülalın sintezi azalır. Bu nə deməkdir? O deməkdir ki, bizim qanımızda o, belə sadə dildə desək, jeli şəkilində toplanan maddələr və qan yolu ilə, yəni damarlarla gedən maddələr durulaşır, suya bənzər vəziyyətə düşür. Və belə halda əlbəttə ki, həmin o damarların divarlarından keçirəcəyi xeyləm artır. Bu nə deməkdir? Bütün damarlar hələ bir ki, aş süzənə dönür və bütün su bədəndə olan hər bir boşluğa toplanmağa başlayır. Və təkcə qarın boşluğuna yox. Ağciyər, deməli, o həmin o plevra adlanan bir boşluq da var, orada yığılır. Və insanların tənginəfəsləyi təkcə qarın böyüməsindən və ağciyərin sıxılmasından ibarət deyil. Ağciyərin özünə də həmin su yığılır. Və əlbəttə ki, belə hallarda biz tədbirlər görürük. Onu da qeyd etmək istəyərdim ki, çox zaman bizim xəstələrimiz hesab eləyir ki, belə halda olan xəstələrimiz hesab eləyir ki, asan yolu həmin drenaj qoyulmalıdır, deşilməlidir və bu suyu kənarlaşdırmaq lazımdır. Onu dərk eləmirlər ki, o su əsas bizim bədənimizdə olan qalan zülaldır.
Siz onu çıxarandan sonra o boşluğa daha sürətlə su yığılır və bu çıxış yolu deyil. Ona görə biz çox vaxt çalışırıq insanlara bunu izah eləyək ki, çətin yolla gedək, amma təbiətin yolu ilə gedək. Bəli, təbii, təbii. Çox önəmlidir bu məsələ. Təşəkkür edirəm. Siz də sağ olun. Minnətdaram. Bizim işimiz profilaktikadır. Mən çox sevindim ki, məni dəvət elədiniz. Bəlkə bizi dinləyən insanlardan 5-i, 10-u bugün spirtli içkini dayandırsa, o bizim işimizə xeyirdir. Minnətdaram. Bizim dəvətimizi qəbul edib, iştirak etdiniz və çox dəyərli tövsiyələrlə məlumatlandırdınız bizi. Depavit D3 D vitamini qida əlavəsidir. Bütün qonaqlarımıza, həmkarlarımıza biz təklif edirik. Və D vitamini qaraciyər üçün çox dəyərlidir. Gülnarə xanım söylədi bunu da. Minnətdaram sizə. Və qonağımız bir daha xatırladıram. Bakı Sağlamlıq Mərkəzindən dəvətli qaraciyər xəstəlikləri bölümünün hipatologiya bölməsinin rəhbəri Gülnarə xanım Ağayeva idi. Gülnarə xanım məncə təqdimata ehtiyac yox, hər kəs tanıyır. Əsas odur, vaxtında müraciət etmək lazımdır. Bugünlük bu qədər. Minnətdaram diqqətinizə görə. Sağlam qalaq. Hələlik.